Qabaqdan yeni il gəlir. İstəyərdim ki, yeni il qabağı öz Azəri millətimdə Azəri türkçəsi ana dili olan çox gözəl bir millətimlə öz fikirlərimi paylaşım, öz arzularımı diliyim. Odur ki, bu video çəkmək istəyirəm yeni il qabağı. Yeni il deyəndə ki, bir çoxları yəni öz içimizdə olanlardan bəziləri yeni ili özgə bir şey kimi, pis bir şey kimi qələmə vermək istəyirlər. Bu cür gözəl bir bayramı eybəcərləşdirirlər. Novruz bayramında ondan bir yerdə olmaq şərti ilə və millətin beynin xarab edirlər. Yeni il nədir? Yeni il də elə dini bayram deyil, güya dini aidiyyatı olmayan bir şeydir bu yeni il. Müsəlmanlara aid olmayan bir şeydir. Belə bir qələmə verib millətin başı xarab edirlər. Əslində isə yeni il elə müsəlmana da aiddir, xristiyana da aiddir, elə hamıya aiddir. Bütün bu dini bilən, dini başa düşən insanların hamısına aiddirlər. Çünki İsa Peyğəmbərin anadan olması ilə əlaqədar olan bir şeydir. Yolka ağacı da elə o İsa Peyğəmbərlə aid olan bir şeydir. Yəni orada heç bir belə bir pis şey yoxdur. Çox gözəl bayramdır. Başı bu insanların sevinən gününü, bayram keçirdiyi günü təbliğ etmək lazımdır ki, bu cəmaat sevinsin, cəmaat gülsün, cəmaat bayram keçirsin, matəm içində yaşamasın. Məsələn, bu yeni il. Yəni ki, qabağın gözəl bir yeni il gəlir. Bu yeni il biz üçün, bizim Azəri milləti üçün çox gözəl müjdələr gətirəcək. Həddindən artıq gözəl müjdələr gətirəcək. Bunun da qabaqcadan bizə xəbər verdiyi dəqiqələr var. Nə üçün deyirəm ki, çox gözəl müjdələr gələcək. Məsələn, adi bir şey isə deyim, İlham Əliyevin prezident seçkilərinə başlaması növbədən kənar. Bu nə deməkdir? Çoxlara başa düşməyir. Bəziləri çox yerlərə yozurlar, amma bu mən sizə dəqiq deyim ki, İlham Əliyev və Azərbaycan dövləti, bizim bu dövlət çox böyük bir addıma getmək istəyir, çox böyük bir addım atmaq istəyir. Və İlham Əliyev qabaq görən insandır. O bilir ki, mən nə gedəcəm və bunun müqabilində nə məni gözləyə bilər. Başa düşürsünüzmü? Odur ki, İlham Əliyev qabaqcadan prezident seçkiləri keçirdir ki, necə deyərlər, loru dildə demişkən, ayağın altın bərkidir ki, o qabaqda iş görəcək. Qabaqda mühüm bir iş görəcək. Azərbaycan dövləti üçün çox mühüm, tarixə düşüləcək bir iş ediləcək. Başa düşürsünüzmü? Bu elə bir iş olacaq ki, Qarabağı qaytarmaq dərəcəsində, yəni ki, Qarabağı qaytarmaq dərəcəsində belə bir böyük bir iş görəcək. Ona görə bu prezident seçkilərini tez baza edir ki, o işi görsün. Mən çox fikirləşirəm ki, görəsən bu İlham Əliyev nə etmək istəyir? Fikri nədir? Bu böyük bir iş nə ola bilər? Bu birincisi ola bilər Ermənistanın özünə qarşı, təcavüz və ya Azərbaycan qədim torpaqların qaytarmaq şərti ilə bu ola bilər. Və yaxud İranla hansısa bir vacib bir iş görə bilər. İranla bir vacib bir iş görə bilər. Yəni ki, yenə də Təbriz məsələsi. Mən sizlə zarafat etmirəm. Mən sizə çox dəqiqliklə deyirəm ki, İlham Əliyev çox böyük bir addım atacaq. Nəsə, bu sonraların işidir. Vaxtı gələndə görəcəksiniz. Çoxları inanmırdı ki, İlham Əliyev Qarabağı qaytara bilər. Çoxları inanmır. İçimizdə bəziləri var. Onlar deyirdilər ki, nə oldu bəs? Lazım gəlmədi. Gəldi, lazım da gəldi. O biri də gəldi, bu biri də gəldi. Yəni ki, İlham Əliyev bilir nə edir.
İlham Əliyevin hər attığı addım, bizim dövlətin hər attığı addım bilir, qabaqcadan bilir ki, nə idi. Yəni ki, hər şey öz qaydası ilə gedir. Bu da bizim prezident seçkilərinə aid öz fikrimiz sətirdir. Arzularım nədir? Azəri millətimə. Azəri türk millətimə. Bir arzum var, əsas arzum ki, bizim Azəri millətimiz savadlı olsun. Vəssalam, savadlı. Adi, məsələn, müsahibə alırlar küçələrdə bizim millətdə. Filan şey nə oldu, filan şey necə baxırsınız, filan şeyə nə deyərsiniz? Və axmaq oğul, axmaq lap yandım dökündə. Filan sözə nə deyə bilərsiniz? Filan... Cəmaat öz fikrini düzgün çatdıra bilmir. Öz fikrini cəmləyib çatdıra bilmir. İstəyir müəllim olsun, istəyir prorabı olsun, istəyir sənətkarı olsun, istəyir oxucusu olsun, iş adamı olsun. Sözlərini çatdıra bilmirlər. İki cümləni bir-birinə Azərbaycan dilində, Azərbaycan dilində deyək ki, Azəri türkçəsində çatdıra bilmirlər. Çox savadsızıq. Bizim savadsız olmağımızın birinci amili nəyədə bilinir ki, bu millət savadsızdır. Bir var savadsız, yəni cəm halda götürsün bütün Azərbaycanı. Yəni ki, faiz baxımından savadsızlar ola bilər də. Məsələn, deyərsən ki, gəlin faiz savadsızdır, məsələn, məktəb faizi savadlıdır. Xeyr, Azərbaycanda savadsız insan, savadsız millət o qədər çoxdur ki, bütün xalqı savadsız demək olar. Başa düşürsünüzmü? O qədər bu faiz çoxdur. Yəni, 30%, 40% deyil Azərbaycanda savadsız, düşüncəsiz, mütaliə etməyən insanlar. Belə heç nə ilə maraqlanmayan, puldan başqa heç nə ilə maraqlanmayan insanlar Azərbaycanda 80%-a gəlib çıxıb, iki cümləni bir-birləşdirib deyə bilməyən insanlar çoxalıblar. Fikirlərini düzgün çatdıra bilməyən insanlar çoxalıblar. Bu da nədən irəli gəlir? Savadsızlıqdan, mütaliə etməməzdən, dünya ilə, bəşərlə maraqlanmamaqdan. Bundan irəli gəlir. Mənim arzum bizim Azəri millətimizin savadlı olmağını istəməkdir. Mənim arzum budur, diləməkdir. Savadlı olmaq üçün də birinci növbədə millət özünü tanımalıdır. Bilməlidir ki, mən kiməm. Adi arada da bir-birinə cəmat edir, özünü tanıyırsan sən. Özünü tanıyan insan. Belə söz deyirlər, özünü tanımaq balaca söz deyil. Balaca şərt deyil. Amma bizim millət özünü tanımır. Sual verək, düz nə üçün? Dünyada milyonlarla millətlər var. Qəribə-qəribə millətlər var. Dilləri var, hərəsinin öz dili var, adəti var, mentaliteti var və millətin adı var. Hər millətin. Geçsük bəyəm, əgər Afrikanın ən cüngliyə, cəncəllik meşələrinə girsin, orada da yaşayan insanlar deyəcək ki, mənim millətim budur. İndiçilərin millətin adı var idi. Nə bilim, hər millətin bir adı var idi. Mogikan, nə bilim, nə. Və bizim millətin adı nədir? Millətinin adını bilməyən millət dünyada ən savadsız, ən küt millətdir. Sən öz millətini tanımsan, sən nəyi bilə bilərsən? Millət nədir? Adı nədir? Adı, biz bilmirik ki, Azərbaycan nə deməkdir? Biz bilərik bunu. Biz millətimizin adını da bilərdik. Biz dövlətimizin adını da bilərdik. Tariximizi, dilimizin adını da bilərdik. Bizi imkan vermirlər. Azərbaycanın içində olan tarixçilərin heç biri Azəri olmayıb. Diqqətlə qulaq olsun, ha? Azərbaycanın tarixçilərinin heç biri Azəri olmayıb. Yəni, Azəri türkçəsi ana dili olmayıb. Başqa-başqa millətlər olurlar içimizdən ki, tarixçilərin hamısı. Əvvəl ermənilər olub, sonra nə bilim, kimlər olub, kimlər olub, kimlər olub.
Onlar da hamısı öz milletlərinə uyğun tarix yazıblar. Məsələn, ensiklopediyanı açın. SSR'in vaxtında ensiklopediya çıxmışdı. Mən orada açıb oxuyuram Azərbaycan tarixi uşaq vaxtı oxuyuram. Yazılıb ki, Azərbaycanda ən qədim məkan insan yığınının, insan sivilizasiyasının başladığı ən qədim yer Azərbaycanda. Açın oxuyun da ensiklopediya. İndi bir dəqiqə vardı hamının evində olar qalar. Bilirsiniz haradır? Lənkəran rayonunun, diqqətlə qulaq asın, Cil kəndi. Cil ən qədim nöqtəsidir Azərbaycanın və burada ən birinci yaranıb burada bütün o əkinçilik, bekərçilik hamısı burada başlayıb Cil kəndində. Amma mən fikirləşirdim bu necə, bu Cili mən tanıyıram, bizim Lənkəran rayonunun yaxınlığında olan bir kənddir. Orada nə heç nə yoxdur axı orada. Dağın ətəyində bir dənə balaca kənddir. Nə üçün bu Cil kəndini oraya yazıblar? Çünki Şeyxülislam Allah şükür Min Paşazadə Cil kəndindəndir. Və hansısa tarixçi onu oraya yazanda nəzərə alıb ki, mən bunu burada yazayım. Sabah oğlum üçün filan şey istəyəndə Şeyxülislam atqaz etməyəcək. Bizim tariximiz belə yazılır. Açın oxuyun, ən qısa belə yazılır. SSR-in tarixi. Sonra Azərbaycan ensiklopediyası bir məqama görə çox geç çıxdı. Başqa dövlətlərin, başqa millətlərin, respublikaların ensiklopediyasına baxanda. Bizim ensiklopediya geç çıxdı. Niyə? Çünki çox böyük bir söhbət gedirdi ki, Azərbaycan adının mənasını necə yazar? Təsvir edirsinizmi? Bir dənə buna görə bilmirdilər ki, necə yazsınlar. Tarixçilər bir-birlərini qırırdılar ki, Azərbaycan adının mənasını, Azərbaycan adının yaranmasını necə yazaq ki, tarix düzgün geçsin. Kitab düzgün yazılsın. Axırda da məcbur oldular, Atropatan elədilər. O, bu, Atropatan yapışdı bizə. Güya ki, Yunan artisti, nə bilim, Yunan kimi olub, gəlib Azərbaycanda adı olub Atropat. Hayda, yalandı. Vallah yalandı. Mən sizə deyirəm ki, Azər o deməkdir, Asur sözündən, Asar sözündən götürülüb, Azar, Asar. Qədim, diqqətlə qulaq asın, sizin tarixinizi sizə deyirəm, hansı ki, sizə heç kim bunu demir. Yeganə mənəm ki, bunu mən sizə deyirəm. Yeganə mənəm, bunu sizə deyirəm. Azər, Asur, Asur sözüdür, qədim Ərəb, Assuriya dilində. Asur, Azar, Asur, od deməkdir. Od. Od deməkdir. Azur, Azar, Azər, od deməkdir. Diqqətlə qulaq asın. Baycan nə deməkdir? Baycan, Baykan, Patakan, Peykan. Bunlar hamısı eyni sözdürlər. Mən tarixçi deyirəm, sizə tarixçi dərsini keçmirəm. Mən bunu sizə deyirəm ki, siz öz millətinizi tanıyasınız. Heç olmasa iki şey, üç şey biləsiniz. Üç şey, dilimizin adın, dövlətimizin adın və öz millətinin adın biləsən. Ona görə bunu sədirəm. Mən tarix dərsini keçmirəm bura. Azər, o deməkdir, Baycan da, Paykan, Patakan. Patakan ən qədim sözdür. Yurt, vətən, torpaq, yurt deməkdir. Patakan, Baykan, Peykan, yer, məkan. Hamısı eyni sözlərdir. Məkandır, patakandır, paygandır. Yurt deməkdir. Yəni, odlar yurdu. Azərbaycan odlar yurdu. Bu ermənilər, mənfur ermənilər, bütün dünyanın ən qədim sözlərini, ən qədim dillərini yapışdırıblar bir-birinə, özlərinə dil yaradıblar. İndi bir dəqiqənin özündə də gedin bir dənə ermənidən soruşun ki, patakan nə deməkdir? Patakan. Azar patakan. Qədimi addır, Azərbaycan qədim adlarından biridir. Azar patakan olub. Deyin, erməni dilində patakan nə deməkdir? Erməni sədəcə ki, patakan yurt deməkdir, dövlət deməkdir. Yəni, Azər Patakan, Azərbaycan, Azərpeykan nə deməkdir? Odlar
yoktu. Burada hiçbir Yunan dayısından, Yunan çakkalından söz gitmir. Arvat bakmır, sağda maşın var, sağ solda maşın var, Allah. Ha. Patakan yurt deməkdir. Yəni odlar yurdu. Bu Azərbaycan sözünün mənasını sizə dedim. Sizə bunu heç kim deməyib ha. Gedin küçədə bir dəfərdən soruşun qoca kişidən, qoca arvaddan, yaşlı insandan, müəllimdən, tarixçidən, kimdən soruşsunuz soruşun. Düşün Azərbaycanın 99%-ndan soruşun ki, Azərbaycan nə deməkdir? Hamı deyəcək ki, ala bu şeydir də Yunanın adıdır da. Atropatın adıdır. Bir nəfər, bir dənə kişi sənə deməyəcək, bir dənə qadın sənə deməyəcək ki, Azərbaycan odlar yurdu deməkdir. Niyə Azərbaycan odlar yurdu deyirlər? Deyirlər, odlar yurdu Azərbaycan demirsən, ha, qoyun. Odur da Azərbaycan. Bunu bütün dünya bilir. Bütün ruslar, türklər, hamı bilir ki, Azərbaycan nə deməkdir səndən başqa. Nəsə, bu ayına qalsın. Sən dövlətin adını sənə dedim. İndi sənin millətin adın Azəri. Hansısa bir çaqqal deyib ki, türk çaqqalı, deyib ki, İranda Azəri adlı fars dilli millət var. Yaşayırlar nəm Ərdəbilin təklə məkan kəndində. Ay çaqqal, göstər mənə bir dənə, gedək İrana, bir nəfər gedin, baxın görün, İranda Azəri adlı millət var, var şu olub haçansa, ya indi bir də qəşəyən var, fars dilli. Yoxdur, yalandır. Bu söz hardan çıxıb? Yəni, Azəri sözü göv fars olub. Hardan çıxıb? Bunu mən sizə deyirəm, bunu yenə də sizə. Heç bir dünyanın, heç bir Azərbaycanda heç bir tarixçi bunu sizə başa salmayacaq. Heç bir müəllim bunu sizə deməyəcək. Heç bir institut bunu sizə deməyəcək. Bunu mən sizə deyirəm. Azəri sözü hardan əmələ gəlib ki, göv fars olublar, İranda olublar. Bunu sizə deyirəm. Bir neçə tarixçilər yazıblar ki, Azəri adlı millət olub, Azəri dili olub və yaxud var olub İranda. Amma onu necə yazıblar? Bax, deyirəm sizə. Əsas da nəyə götürürlər? Dəqiqliyinə nəyə götürürlər? Müller var, olub tarixçi Müller. Adın familiyası sizin dibdə qədər, maraqlı da deyil. Müller. Yazsız elə Müller çıxacaq. Rus tarixçisidir. Rus tarixçisi Miller yazıb ki, İranın, diqqətlə qulaq asın, İranın Azərbaycan vilayətində Azəri dilində millətlər olub, Azəri dilində danışıblar. Qulaq asırsınız? Bunu yazıb. Dil hansısa dərəcədə fars dilinə yaxın bir dil olub. Və salam. Və bunu oradan götürüblər və yaradıblar ki, o da qədimdə olub. Ha, bunu ölmüş dil kimi deyir. Yəni, Azəri dili qədimi dildir. Ölüb. Yəni, bir dəqiq o yoxdur. Müller elə yazır. Yoxdur yəni belə millət, belə bir dil artıq yoxdur. Olub güya. Ha, indi sizə soruşuram. Gəlin gedən İranın Azərbaycan vilayətinə. İndi bir dəqiqə. Orada görək, nə dilə danışırlar? Orada danışırlar, Azəri dilində, bizim, mən danışdığım dildə, amma onların dilində fars sözləri çoxdur. Adi ilə mən danışıram, sən danışsan, bizim dilimizin 35%-nə yaxın fars sözləri təşkil edir. 35%-ı da ərəb sözləri təşkil edir. Qalanı isə türk sözləridir. O da eybəcər forması, türkün eybəcər formasında danışırıq biz. Bəli. Yəni ki, hələ bizim özümüzdə də bir 30-35% fars sözləri var. İndi of, İranın Azərbaycan bölgəsində özü fikirləşir. Nə qədər fars dilinə yaxın danışırlar olar? Yarı türk, yarı fars dilinə danışırlar. O Müller də yazır ki, İranın Azərbaycan vilayətində Azəri dili olub, hansı ki, hansısa dərəcədə, elə yazır, ha, demir fars dilinə danışırlar, hansısa dərəcədə fars dilini oxşayır. Və səlam. Bu da qədimdə olub. İndi onu tutublar əllərində həmin bizim düşmənlərimiz, türkün düşmənləri, Azərinin düşməni, Azərbaycan dövlətinin düşmənləri tutublar onu əllərində bayraq. Deyirlər ki,
İranda Azeri adlı Fars milleti var. İndi bir dəqiqədə yaşayırlar. Adı yox deyil şey. Azeri var ya, biz sən, mənəm Azeri. Sən, oradakı yaşayan Azeri türklərdir. Hamısı Azeridirlər, bəli. Azeri nə deməkdir? Odlu. Azeri odlu deməkdir. Demirdilər, Bakşuvi, Nizami, Gəncəvi. Bu da Azeri. Yəni, odlu. Və salam. Bəm, Nizami Gəncəvi onun familiyası olub. Nizami Gəncəvi, Gəncəvi familiyə deyirdi ki. İndi bir dəqiqə demirsən, filan kəs yasamalı, meyxanaçılar yoxdur. Ələkbər yasamalı, Aydın Xırdalanlı. Demirsiniz, o vaxtı da elə idi, məsələ, o vaxtı meyxana deyənlər də bunlar idilər də. Nizami Gəncəvi, Füzuli. Biri Füzulidən idi, biri də Gəncədən. Gəncəvi, yəni Nizami Gəncəli. Bu deməkdir. Famil, o vaxt familiya var idi. Famil olmayıb ki o vaxt. Ləqəb, titul. Belə şeylər var idi. Azəri də bizim millətin adıdır. Yəni ki, nə? Odlu. Vəssalam. Bunları bilin. Bir də ki, bizim dilimiz. Tak, diqqətləm dəfə də sizə təkrar edirəm. Azər, Baycan, odlar, yurdu deməkdir. Millətimizin adı Azəri deməkdir. İndi qaldı dilimiz. Diqqətlə qulaq asın. Dilimiz Azəri türkçəsidir. Azəri türkçəsi. Türk özbəkçəsi var. Türkmən türkçəsi var. Türkmən türkçəsi. Bizim dilimiz isə Azəri türkçəsidir. Bunu yadda saxlayın. Azəri türkçəsi. Dilimizin adı bu. Azərbaycan dili düzgün sözlü. Rusiya dili yoxdur. Türkmənistan dili yoxdur. Özbəkistan dili yoxdur. Var özbək dili. Adamın millətin dilinə uyğun adı olur. Millətin adına uyğun dili olur. Millətin adına uyğun dili olur. Dövlətin adına yox. Fransa dili var? Yox. Var Fransız dili. İngiltərə dili var, yox, var İngilis dili. Rusiya dili var, yox, var Rus dili. Yəni millətin adı ilə deyilir. Kim danışır bu dildə? Rus. Rusun dili. İngilisin dili. Tatarın dili. Tatarıstanın dili yoxdur. Azərbaycanın niyə dili olmalıdır ki? Azəri dili, Azəri türkçəsi. Budur bizim dilimiz. İndi bəziləri deyək ki, bizim millətimizin adı türkdür. Siz bilmirsiniz türk nə deməkdir. Qəndirə Paşayev, Allah rəhmət eləsin, çıxdı nə dedi? Dünya türklərinə salamım var. Saxa türklərinə. Türkmən türklərinə. Özbəkistan türklərinə. Azərbaycan türklərinə. Bunlar hamısı türkdirlər də. Tatar türkdür. Noqay türkdür. Hamısı türkdür. Sən də türksən də. Türk nə deməkdir? Türk qədim adımızdır. Bizi birləşdirən yeganə bir şey var, o da dildir. Türk dili. Amma türk dilinin qolları var. Azəri türkçəsi var. Özbək türkçəsi var. Yenə də deyirəm, sizə dərs keçmirəm, mən. Siz, mən sizə bildirməliyəm ki, siz savadlı olasınız. Yeni il qabağıdır. Yenə deyirəm, arzum budur ki, milləti savadlandırıq. Millət savadlı olsun. Millətin adını, dövlətin adını və öz dilinin adını düzgün bilsin. İşimizin adı budur. Kimə maraqlıdır qulaq asacaq, kimə maraqlı döl eşkəyə. Gedəcək, get eşkə, get. Qoyun, get, get qoyun ol. İndi adımızı deyirəm, deyəcək ki, mən türkəm, yenə sizə deyirəm. Hamımız türkü, özbək də türkdür, tatar da türkdür. Noqay türkdür, saxa, yakutiya, türkçalar, onlar da türkdürlər. İsveçrə türkdür. Başa düşürsünüzmü? Türk, hamımız türkü. Yəni ki, türk millət adı deyil. Türkiyədə də onlar türk deyirlər, türkiyəlidirlər. Onların da millətlərin adı var. Bir neçə millət türklər yığılıb, türk millətləri Türkiyə yaradıblar. Yəni türk adlı millət yoxdur. Başa düşürsünüzmü? Bəzilər deyəcək ki, mən Azərbaycan türküyəm. Bəli, sən Azərbaycan türküsən də. Özbək də Özbəkistan türküdür. Özbəkistan türkü özbək. Türkmənistan türkü türkmən. Tatarıstan türkü tatar. Sən də Azərbaycan türkü Azərisən. Bunu başa düşmək üçün baş lazım deyil.
Bir tane saman çuvalı koy çiğnin üstüne. O da başa düşecek ki bu nedir? Yani Tataristan Türkü adlı millet yoktur. Ola bilmez. Tataristan Türkü. Çoruşan milleti ne dedi? Tataristan Türkü. Böyle millet var. Böyle millet olabilir. Yok. Milletin adı Özbekistan Türkü. Hayır. Özbek de onadı. Senden soruşanda, sen deyorsun ki ben Azerbaycan Türküyüm. Bu çok gülmeli, eybəcər ve biyabırçılıqdır. Sen demelisin, ben Azeriyim. İndi kaldı dünya sisteminde Azeri sözünü bilen var mı? Bəli. Türkler bizi Azeri tanıyırlar. En esasımız Türklerdir. Onlar da bizi Azeri kimi tanıyırlar. Ruslar, Azer. Bilirlər ki, söhbət kimdən gedir? O buğdana, Rusya. Ondan sonra Horvard'ın lügət, dil, söz lügət internetinə girin, yazın Azeri. Deyəcək ki, I'm from Azerbaycan. Azerbaycanın, Azerbaycanda yaşayan millət. Azeri. Bu Horvard'dır, nə bilim, cədir, nə, mincür. Hansı lügətə baxsız dünya? İstəyir Yapon dilində yazın Google'da. İsteyir Fransız dilində yazın, isteyir Kitay dilində yazın, Azeri. Hansı onların iroqliflərinlə yazın, ha? Kitay iroqlifiylə. Bilirsiniz də o transkriptlə zaten. Yenə də Azeri harada yazsın? Azərbaycan, yəni Azeri millət haqqında məlumat gələcək. Millətimiz Azeri, dilimiz Azeri türkçəsi, dövlətimizin də adı Odlar Yurdu. Belə bir gözəl mənzərədə görürsünüz mü? Hər yer qar, hər yer gözəl. Ağabbaq. Mən öz əziz Azeri millətimə, öz əziz Azeri millətimə gözəl bir bayram keçirilməsini, gələcəyə böyük ümidlərlə baxmasını və prezidentimizi dəstəkləməyi arzulayıram. İlham Əliyevin içimizdə düşmənləri çoxdur. Azərbaycanı dağıtmaq istəyən hər bir insan İlham Əliyevin düşmənidir. Çünki İlham Əliyev Azərbaycanı birləşdirir, Azərbaycan yaradır. Onun düşmənləri içimizdə çoxdur. Kim ki Azərbaycanı böyük görmək istəmir, bir görmək istəmir, Azərbaycanın torpaqlarının birləşməsini görmək istəmir, İlham Əliyevin əksinə gedəcək. Məsələn, erməni bir yandan bizə cummuşdu. Torpaq davası edirdi bizlə, torpağımızı alırdı. Bir tərəfdən nə oldu? Əli Kiram qalxdı ayağa. O da erməninin elədiyini Əli Kiram elədi. Eyni ilə. Bu da mənim torpağımdır, mən də ayırıram. Gəldi Kürün qırağından ordu yığdı. Burada mənim torpağımdır. Erməni nə elədi? Əli Kiram da onu elədi. İndi özünüz fikirləşin. Əli Kiram Ümbətov, sevən insan. Ona rəğbət bəsləyən insan Əli Kirama. İlham Əliyevi səbəblə. Yani İlham Əliyevi sevməyən kimdir? Əli Kiram Ümbətovun tayı, qardaşı. Başa düşürsünüzmü? Yani o dərəcədə içimizdə İlham Əliyevi prezident olmağını istəməyən odur. Hansı başqa prezident gəlsə, məsələn Elçi bəy kimi, yenə də aləmi vuracaqlar bir-birinə, tərəfdən erməni, tərəfdən Əli Kiram, kəndə qalxacaqlar, yenə torpaqlarımızı böləcəklər. Başa düşürsünüzmü? Yəni ki, əgər Azərbaycanın bütövlüyünü, Azərbaycanın böyüklüyünü, Azərbaycanın birliyini istəyirsinizsə, İlham Əliyevə səs verin, özünüzü gözünü səs verin. Bu qədər. Yenə də yeni iliniz, qarşıda gələn yeni ilinizi təbrik edirəm. Çox gözəllik sizə arzu edirəm. Mənim gözəl millətim, mənim mehriban millətim, mənim ən qəşəng millətim, Azəri millətim. Bir də ki, onu da sizə deyim ki, mən axır zamanlar çox sevindirən bəzi şeylər var. Mahnılarda, söhbətlərdə, meyxanalarda, verilişlərdə Azəri sözü çox istifadə olunur. Həddindən artıq çox. Əvvələr belə şey yox idi. Yəni ki, biz internetdə yazırıq Azəri. Mən şəxsən özümünü deyim, atın TikTok-u, YouTube-u, hansı trend video varsa, hansı trend video varsa, onun altında mənim yazdığım var. Yəni Azərbaycan Odlar Yurdudur, dilimiz Azəri türkçəsidir və millətimizin adı Azəridir. Bunu bütün trend videolara, hansı bir video, hansı mahnı çıxırsa, mən onun altında bunu yazıram. Hər gün, təsvir edirsiniz, hər gün mən bunu yazıram. TikTokda, hər gün bunu, mənim işim gücüm var, yenə də vaxt tapıb bunları yazıram.
Her gün. Yegane benim ümidim, yegane benim bildiğine bildiğim bir şey varsa bu milletin, bizim milleti birbirine kırdıran, bizim milleti yarımız orada, yarımız burada eden bir yegane bir tane şey var. O da bizim milletimizin adını bilmemeydi. Tasvir edirsiniz. Tasvir edirsiniz. İran Azerileri, Gürcistan Azerileri, Dağıstan Azerileri, Türkiye Azerileri. Hamımız paramparam düşmüşük. Yegane bir şey ki, biz milletimizin adını bilmiyoruz. İçimizə de birbirimizi qırırıq. Bıçağı birbirimizə soxuruq. Öldürürük. Niye? Çünkü biz bir millet kimi formalaşmamışıq. Biz bilmiyoruz sen kimsən. Mən kimim? Biri deyir, mən Türkmenim. Biri deyir, mən Türkəm. Biri deyir, Azərbaycanlıyam. Bunların heç biri mənim doğmam deyil. Təsvir edir. Biri kim desə ki, mən Azərbaycanlıyam, o mənim özümə bir millet kimi onu saymıram. Mən millet kimi, ona mən yerli kimi baxa bilərəm. Ona hörmət edə bilərəm yerlim kimi. Amma bir milletim kimi, bir qanım kimi mən ona baxa bilmirəm. Çünkü o bilmir o milleti kimdir. Mən bilmirəm o kimdir. Mən bilmirəm bu nə millətdir. Cəmaat bir-birini necə tutur? Niyə deyirlər yevreylər bir-birlərini çox gözəl tuturlar? Filan kəsləri özlərin, ermənilər bir-birlərini qaldırırlar. Niyə? Çünkü bir millet kimi formalaşıblar. Bir millet kimi formalaşıblar. Və öz millətini görəndə yanına çəkir. Yevre məni yanına çəkər. Özüm fikirləşir. Hə? Desəm ki, mən Azəriyəm. Deyəcək, hə, sağ ol, Allah zamanı deməsin. Mən sizə böyük hörmətim var, sağ salamat, xoş getdir. Amma mən desəm ki, mən Yahudiyəm. Deyəcək, a, gəl bura, sənə bir dənə iş tapım, bizim qoşum, sən də pullu ol. Ham və obşi deyir, böyük bir işsin, bir iş gör. Yevrilər belə qalxırlar, belə qalxıblar. Milli faktor olmasaydı orada, milli anlayış olmasaydı yevrilərin arasında bizi kimi, onlar bu boyda millet olabilməzdir, qudur güclü olabilməzdir. Onları birləşdirən millətidir. Yahudi Yahudini saxlayar, tərəfini saxlayar da. Gedib erməninin Andrey Nivanın tərəfini saxlamalıdır ki, mən də Azəriyəm, özünə Azəri deyəni tərəfini saxlayaram. Mən millətçiyəm. Demirəm, mən millətçi olum. Millətçi tanıyorum. Bu qədər. Yenə də hamınızı sevirəm, bir-birinizi sevin, öz millətçi olun, öz millətvi axtar, adını bil, millətvi tanı, bu qədər.